General Leytinant Rövşən Əkbərovun həbsi rəsmən təsdiqlənib. Vaxt Media kanalına baxırsınız, kanalımıza abunə olmağı unutmayın. Azərbaycanın milli qəhrəmanı, sabiq birlik komandiri General Leytinant Rövşən Əkbərov haqqında 4 aylıq həbs qətimkan tədbiri seçilib. Məlumata görə Rövşən Əkbərov Baş Prokurorluğun İstintaq İdarəsi tərəfindən aparılan cinayət işi üzrə həbs edilib. Baş Prokurorluq Rövşən Əkbərovun həbsini təsdiqləyib. General Leytinantın həbsi ilə bağlı daha bir şok təfərrüat da məlum olub. Məlumata görə Rövşən Əkbərov qəsdən adam öldürmədə ittiham olunur. Bu barədə vaxtilə mətbuatda məlumatlar da yer alıb. Vaxtilə yayılan məlumata görə cinayət işi 19 il əvvəl Ukraynanın paytaxtı Kiyevdə baş verib. Məlumata görə Rövşən Əkbərov Kiyevdə iş adamı Elçin Əliyevi şəxsi münasibətlər zəminində qətlə yetirib. Vaxtilə mətbuatda yayılan məlumata görə azərbaycanlı iş adamının ürək nahiyəsinə hərbi bıçaqla zərbələr endirilibmiş. Hazırda isə general leytinantın dəqiq hansı səbəbdən saxlanıldığı məlum deyil.